Hörmətli izləyicilər, 15 iyul 2021-ci il tarixdə Azərinfo.az saytının baş redaktoru İbrahim Qarabağlının Ekologiya Təbii Sərvətlər Nazirliyinin Dövlət Ekoloji Təhlükəsi Xidmətinin rəisi Hikmət Əlizadəyə verdiyi məlumata əsasən, deməli, həmən tarixdə bir saylı regional ekologiya idarəsinin əməkdaşı Cavidan adlı şəxs Lerik Meşə Təsarifatı və Bərpası İdarəsinin Nazir Orucovun meşəbəyi olduğu Razband meşəbəyliyinin ərazisində 19-cu dolayda Rizvan adlı sürücünün idarə etdiyi Zil 131 markalı yük avtomobilini Lənkəran istiqamətində hərəkət edərkən 19-cu kilometrdə saxlamışdır. Onun üzərinə baxış keçirilən zaman orada xeyli şəkildə material aşkarlanmışdı. Və məlum olmuşdur ki, həmin material həmin ərazidə Yeşik Sexi kimi fəaliyyət göstərən Rüfət adlı şəxsin sexinə gedir. Qeyd edək ki, həmin sexə xeyli şəkildə material aparılıb satılmışdır. Deməli, Nazir Orucovun meşəsindən çıxan həmin avtomaşın onun qardaşı Təyyar Orucovun həyətinə aparılmış və orada sənədləşdirilməli imiş. Bu qardaşlar haqqında sizə deyək ki, qardaşların hər ikisinin şəxsi pikap avtomobilləri var və meşə materiallarını mütəmadi şəkildə kəsərək masallı və sar yerlərdə yerləşən meşə materiallarının emalı sexlərinə daşıyaraq orada satırlar. Digər mənbəmiz bir məlumat verir ki, Nazir Orucovun qaynatası Sadiq Əskərov əvvəllər Lerik Meşə Təsərrüfatı və Bərpası müəssisəsində işləyib və sabiq Nazir Seyinqulu Bağırovun zamanında meşələri talan etdiyinə görə deməli, rəhbər vəzifədən kənarlaşdırılıb və gözətçi işinə keçirilib. Hazırda onun qardaşı Əskərov Ramiq Rakif oğlu 23-cü dolayda gözətçi vəzifəsində işləyir. Sadiq Əskərov meşələrin talanmasında mahir olduğu üçün Lerik Meşə Təsərrüfatı və Bərpası müəssisəsinin baş meşə bəyisi Xan Eyvaz kimi tanınan Eyvaz Babayev tərəfindən himayə olunur və ona mühüm işlər tapşırılır. Eyni zamanda ona müstəsnə səlahiyyətlər də verilir Eyvaz Babayev tərəfindən. Belə ki, adı çəkilən şəxs meşələrdən çıxan materialla dolu maşınları ünvanlarına, yəni taxta sexlərinə, yeşil sexlərinə çatdırılır və hər maşına görə ona 100 manat pul verilir. Deməli, digər bir məsələni də sizin nəzərinizə çatdırmaq istəyək ki, deməli, Lənkəran Regional Meşə Təsərrüfatı İdarəsinin rəisi Füzuli Məmmədov Xan Eyvazı yenidən meşə təsərrüfatına qaytardı və onun əli ilə bu gündə meşələri talayıb satmaqla faydalanır. Füzuli Məmmədovun özünün bu addımı atmasının səbəbi ona görə ki, özü bu sahədə çox səriştəsiz, təcrübəsizdir. Ona görə ki, onun hərbçi peşəyə sahib olmasıdır. Qeyd edək ki, ərazidə baş verənlərdən bir saylı Regional Ekologiya İdarəsinin rəisi Əlizamin Həmidovun də işlərindən xəbəri var. Sadəcə məsələ nazirlik səviyyəsinə çatdığına görə o bu işlərdən birmənalı şəkildə boyun qaçırır. Eləcə də ərazidə baş verən meşə qırıntıları ilə bağlı Nazirliyin Meşə Xidmətinin rəisi Namiq Xıdırovun da xəbəri var. Sadəcə Namiq Xıdırov baş verən qanunsuzluqlara göz yumur və təəssüf ki, o bu istiqamətdə hansısa tədbir görməyində həvəsi görünmür. Bu da onu deməyə əsas verir ki, Namiq Xıdırov həmin şəxsləri, yəni Eyvaz Babayev, Əlizamin Həmidov və Füzuli Məmmədov və digərlərini himayə edir. Deməli, bilirsiniz ki, Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev olduqca həlim xasiyyətli, güzəştə getməyi bacaran, belə deyək də, humanist bir insandır. Məhz onun bu humanistliyindən yerlərdə idarə müdürləri, ekologiya rəisləri, regional meşə təsərrüfatı rəisləri və sairlər sui-istifadə edirlər. Ona vaxtında məlumat verilmir, operativ məlumat verilmir, düzgün məlumat verilmir. İnanmırıq ki, belə halların baş verdiyi haqqında dəqiq məlumatı olsa, Muxtar Babayev yəqin ki, bu məsələlərə biganə qala bilməz və dərhal həmin şəxsləri cəzalandırar. Və digər bir məsələni sizə qeydiyyatınıza, diqqətinizə çatdıraq ki, biz vaxtı ilə, deməli, 25 iyunda bu ilin, yəni bir ay bundan qabaq, Meşələrin İnkişafı Xidmətinin rəisi Namiq Xıdırovla birlikdə Lerik Meşəsi ərazisində olduq. 17-ci, 18-ci, 19, 20, 23-cü dolaylarda. Və orada aşkar etdiyimiz meşə qırıntılarını video qeydə aldıq və eyni zamanda Nazirliyin elektron poştuna da göndərdik. Bundan sonra Nazirlikdən 29 iyun ayının 29-u tarixində əraziyə baxış keçirmək üçün iki nümayəndə göndərildi. Deməli, həmin vaxtı biz şahidi olduq ki, deməli, həmin əraziyə gələn deməli, nazirin əməkdaşları faktların araşdırılmasında çox astagəlli edirdilər və onlar sanki meşəlinin düşmənlərinə vaxt qazandırmağa çalışırdılar. Eləcə də
Orada biz olduğumuz zaman, deməli 26 və 27-sində yerli idarənin əməkdaşları bizim 26-27-sində aşkarladığımız qırıntıları, hansı ki köküsə kəsilən ağacları çəkicləmiş və güya məhz 25 iyunda aşkarlanmış fakt kimi aktlaşdırara möhürləmişlər. Tərəfimizdən Nazirliyə bu saxta aktlar barəsində də ciddi araşdırma aparılmasının vacibliyi barədə əlahiddə müraciət edildi. Təəssüf ki, bugünə kimi heç bir deməli nəticəsi yoxdur. Yeri gəlmişkən keçirdiyimiz birgə monitoring zamanı müşahidə etdiyimiz nazirlik əməkdaşları da özlərini çox, yəni belə deyək də, astagar aparırdılar və bizim prokurorluğa müraciət etmək təklifimizi dəstəkləmədilər. İşi yubada-yubada həftənin sonunu yaxınlaşdırdılar və bizi Bakıya çağırıblar deyə qayıdıb getdilər. Nazirliyin tapşırığı ilə həmən onda biz onları əvəzləmək üçün regional ekologiya idarəsindən iki əməkdaş gəldi və onlar da işi görmək həvəsi görünmədiklərindən və digər tərəfdən Nazir Orucov və onun meşə gözətçisinin ortalığa çıxmağa üzü yoxudur. Ona görə də onlar meşədə digər ərazilərdə araşdırma aparmanın tərəfdarı olmadılar, bizə də mane oldular. Tərəfimizdən Niva markalı avtomobil kirayələndi, ona da məhəl qoymadılar və biz məcburiyyət qarşısını qalıb yenidən Bakıya qayıdası olduq. Və hörmətli izləyicilər, qayıdaq bayaqki məsələ ki, deməli, Ziv 31 markalı avtomobil həmin ərazidən Təyyar Orucovun evinə apardıqdan sonra, yəni Nazir Orucovun qardaşı, gecə saat 11-12 radələrində biz yenidən məlumat aldıq ki, deməli Zeynako kəndindən gecə 3 mostlu kamazla sürücü serisin idarə etdiyi avtomaşında, yəni 3 mostlu kamazda, Təyyarın həyatına odun gəlib. Həmin odunu da onlar deməli saxtalaşdırmaq üçün, yəni həmin materialla dəyişmək üçün gətiriblər. Biz dərhal bununla bağlı deməli Ekologiya Təbii Sərvətlər Nazirliyi Dövlət Ekoloji Təhlükəsizlik Xidmətinin rəisi Hikmət Əlizadə ilə əlaqə saxladıq. Yəni şəxsən bu prosesi İbrahim Qarabağlı həyata keçirib səs atıb və WhatsApp vasitəsilə Hikmət müəllim Əlizadə səs atıb ki, narahat olma, bunlar olmayacaq, bu bina imkan verməyəcək. Ancaq bugünkü tarixdə məlum olub ki, həmin ərazidə axtarışdırıblar ki, güya ki material cəmi 2 kub olub və qalan hamısı 7, hardasa 6-7 kub isə olub odun. Yaxşı, bu saxtakarlığa gedirlər. Bəs bunun qeyri-məntiqli olmasını düşünmürlərmi? İndi biz sizə bir fakt diqqətinizə çatdıraq. Nəyə görə Rüfət adlı şəxsin sexində saxlanılan maşın elə orada da saxlanılmadı və yaxud başqa bir neytral yerə aparılmadı? Niyə məhz Nazir Orucovun qardaşı Təyyar Orucovun həyətinə gətirildi? İndi sual edirəm, taxta sexinə, meşə materiallarının emalı sexinə aparılan material olur yoxsa odun? Odunu niyə aparırlar ki ora? Odunu emal eləmək olur. Bu yalanları kimə danışırlar? Bu yalanlarla kimi çaşdırmağa çalışırlar? Bu rayon bəs deyilmi bu yalanlarla ölkə ictimaiyyətini çaşdırırlar? Biz qeyd edək ki, hələ əvvəl bir ay bundan qabaq ərazidə Lerik ərazisində olduğumuz zaman bizimlə yanaşı əməkdaşımız Əfqanla Nazir Orucov orada dalaşdı. Nazir Orucovdan əlbayaxa oldular az qala və məcbur olub Əfqan, deməli Daxili İşlər Nazirinin 102 qaynar xəttinə məlumat verdi. Sonradan İbrahim Qarabağlı konstruktiv mövqeydən çıxış edərək onları sakitləşdirməyə çalışdılar. Həmin Nazir Orucov tərəfindən, yəni meşənin meşəbəyisi, Razban meşəbəyisi ərazinin. Yəni, o da İbrahim Qarabağlına təhqir etdi, ona xəsarət yetirdi və məcburiyyət qarşısına qalıb İbrahim Qarabağlı bir həmin ərazini tərk etdi. Yəni, bilirsinizmi, bu adamlar agresivdirlər olduqca. Bunların qarşımıza qoymağa, ictimaiyyətə təqdim eləməyə əllərində əsaslı bir argument yoxdur. Ona görə də görürlər ki, faktların üstü açılır. Buna görə də ya dalaşırlar, ya faktlardan yaymağa çalışırlar. Utanmadan nazirlikləri təmsil olunduqları qurumu aldatmaqla məşğullar. Biz bir daha buradan təsdiq edirik, deyirik ki, bizim araşdırmalarımız tam təsdiqini tapdı və biz Azərin fonukta az olaraq yaxın gündə həmin məsələləri diqqətimizə saxlayırıq və təxmin edirik ki, daha ciddi faktlarla meşə düşmənlərini rəzil edə biləcəyik. Yəni, biz bir daha Nazirin diqqətinə, hörməti Muxtar Babayevin diqqətinə çatdırmaq istəyirik ki, sizi aldadırlar, sizə saxta rəqəmlər verirlər, saxta ünvanlar göstərirlər, göstərirlər ki, ekoloji vəziyyət tarazdır, hər şey qaydasındadır, ancaq diqqətinizə çatdırır ki, bu belə deyil, sizin yerlərə təyin etdiyiniz kadrlarınız sizi aldadır. Məhcanı bölgəsində Əlizamin Həmidovun rəhbərliyi ilə, Füzuli Məmmədovun rəhbərliyi ilə, Xan Evaz Babayın rəhbərliyi ilə, eləcə də sizin Ekologiya Təbii Sərvətlər Nazirliyi Dövlət Ekoloji Təhlükəsizlik Xidmətinin rəisi Hikmət Əlizadənin rəhbərliyi ilə, ondan sonra Hikmət Xıdron rəhbərliyi ilə meşələr talan olunur, onların da bu işlər şərikliyi var və ekoloji vəziyyət olduqca bərbaddır. Bu gedişlə yaxın
1 ilə 2 ilə cənub bölgəsi və ölkənin ayrı-ayrı yerlərində ekologiyanın saflığından, onun bütövlüyündən, onun toxunulmazlığından, onun inkişafından heç bir söhbət gedə bilməz. Ölkə boyunca bu kimi şəxslər talançılıqla məşğuldur. Qeyd edirik ki, deməli, Namiq Xıdırovun bölgələrdə kadrları var, deməli, Hikmət Əlizadənin kadrları var, idarələrə yerləşdirdiyi kadrları var. Onlar birgə iş görürlər, istər meşələrin qırılmasını, istər saxta məlumatların ötürülməsini, istər statistikadan məlumatların gizlədilməsini, istər kömür işini, hamısı bunlar həyata keçirirlər. Və bir daha qeyd edirik ki, həmin ərazidə zilovsuz bir avtomobili saxlanıldısa, o aparılmamalıydı Təyyar Oruzovun həyətinə. Çünki burada tərəf var idi, çünki o tərəf onun qardaşı idi, Təyyar Oruzov. Və gecə KAMAZ markalı avtomobillə gələn odunla orada materiallar dəyişiblər, saxtakarlıq ediblər ki, material az, odun çoxdur. Və bununla da işi cinayət tərkibini çevirib eləyiblər inzibati xəta. Ancaq bunların gördüyü bütün işlərdə, həyata keçirdiyi bütün işlərdə qeyd edim ki, cinayət tərkibi var. Buna görə də biz dövlətin hüquq-mühafizə orqanlarına müraciət edirik, prokurorluq orqanlarına müraciət edirik ki, və edəcəyik ki, rəsmi şəkildə bunların qarşısını almağa görə ciddi şəkildə təxirəsalınmaz tədbirlər görülsün və qeyd edilən ərazilərdə bizim iştirakımızla və sair adamların iştirakı ilə yoxlamalar aparılsın və əməli tədbirlər həyata keçirilsin. Biz bu məsələni çalışacağıq ki, yaxın günlərdə cənab nazirin və şəxsən dövlət başçısının diqqətinə çatdıraq. Bizi izləməkdə davam edin. Təşəkkür edirik. Yeni faktlar olacaq. Sağ olun.